Bugün biz şəhidimiz İsa Musayevin atasının ziyarətinə gəldik. Birinci Qarabağ müharibəsinin şəhidi olmuşdu. Atamıza gəldik ki, can sağlığı arzularımızı, öz dualarımızı çatdıraq, bayramı təbrik eləyək. Az da olsa biz də bir rahatçılıq tapaq ki, bugünkü gündə, bu əziz gündə biz də atamızın ziyarətində olduq. Atamızın könlünü xoş elədik, bayramı təbrik elədik. Allah atamıza can sağlığı versin, ömrü uzun olsun, sağlıklı yaşasın qalan ömrünü. Allah bütün şəhidlərimizə rəhmət eləsin. Allah sizin ki, bugün gündə əziz çəkmişsiniz. Şəhidlərimizə dəyər verərək, sizin şəhidlərimizi yad edirsiniz. Sizə kimi insanlar bizə daha çox lazımdır ki, ən azından bir balaca təsəlli tapırıq ki, məsələn, siz kimi insanlar o şəhidlərimiz yad edirik, şəhidlərimiz yaddan çıxılır. Bizim hamımızın borcudur. Bizim hamımızın çox sağ olun. Yəni, bunu hər kəs eləmir. Kimin ürəyindən keçirsə, kimin şəhidinə qiymət verirsə, o insanlar məhz şəhid axtarırlar. Şəhidlər heç vaxt unudulmaz. Bizim yani, çox şəhidlər o vaxt unudulur ki, şəhidlər yaddan çıxır. Çünki şəhidlər buradan var. Bu məqamında ölmür. Şəhidlər unudulanda öyle olmalı yaddan çıxır. Onlar ölür. Aynı xanım. Biz də öz növbəmizdə sizə təşəkkür edirik. Sizin sayənizdə, bugünkü gündə biz birinci Qarabağ şəhidimiz İsa Musayevin atası Hüquq Dayına ziyarətindəyik. Onun qarşı gələn Novruz bayramını təbrik edirik. Onun can sağlığı arzu edirik. Birinci Qarabağ müharibəsi və şəhidləri olmasaydı, bugünkü gündə biz də şəhid anası olmazdıq bəlkə də. Biz də şəhid valideyni olmazdıq. Birinci Qarabağ müharibəsi şəhidləri açdığı o cığırla, o izlə, o bizim balalarımız gördüyü təlim tərbiyə ilə, o Qarabağ şəhid, birinci Qarabağ şəhidlərindən aldıqları ilhamla, nümunə ilə bizim balalarımız vətənpərvər oldu, torpaq sevər oldu, vətən sevər oldu. Onların qisasını almaq üçün, şəhidlərimizin qisasını almaq üçün, torpaqlarımızın qisasını almaq üçün onlar silaha sarıldılar. Möhtərəm Prezidentimizin dəmir yumruq əməliyyatından torpaqlarımız azad olundu. Bugünkü gündə bir şəhid anası kimi mən şəhidimizin atasına göz aydınlığı verirəm ki, uğrunda qardaşımızın can verdiyi torpaqları bugün bizim balalarımız, gözüm aydın olsun ata, bizim balalarımız qaytardı, bizim uğurlarımız qaytardı. O şəhidlərin qanı tökülən, uğrunda can verdikləri torpaqlar bugün öz Azərbaycan xalqımızdadır. Bizim üzərimizə düşən misiya odur ki, balalarımızın, necə deyim, onların o qoyduğu şərəfli yolu, onların o aldığı o zirvəni, ucaldığı o zirvəni qoruyaq. Biz o torpaqların suverenliyini qoruyaq. Biz nə qədər ki sağıq, bir şəhid valideyni ki, mən bunu deyirəm, rüyayımdan gəlir. Biz o yolda can qoymağa hazır. Hazırıq ki, bizim o torpaqlar bir daha o qəddar mənfur düşmənin, ermənilərin əlinə keçməsin. Başqa bir, necə deyim, başqa düşmənlərimiz en qədər də özümüz yaxşı bilirik bunu. Bizim torpaqlara başqa millətin ayağı dəyməsin. Bəli, o var, birliyimiz var olsun. Bugünkü gündə sizin Tovuza gəlişiniz mənim aləmimdə sanki bizə bir stimul verdi ki, həqiqətən biz yenə də bir ola bilərik. Bir olaq, birliyimizi qoruyaq, həmrəy olaq və azadlığımızı, bütövlüyümüzü qoruyaq. Necə ki, Allah şəhidlərimiz, birinci vətən müharibəsinin şəhidləri, ikinci vətən müharibəsinin şəhidlərinə nümunə olduğu kimi, bizim gənclərimizə nümunə olduğu kimi, ümumiyyətlə bütün şəhidlərimiz bizim evlatlarımıza bir nümunədir. Vətənpərvərlik aşılayırlar onları ki, bizim evlatlarımız da gələcək vətənini qorumaq üçün bugünkü gün o ruhda böyüyürlər. Bəli, və biz də nümunə olmalıyıq ki, bütün gənclərimiz, prezidentimizin, cənab Ali Baş
başkomandanımızın, birinci xanımımız, birinci vitse prezidentimiz Mehriban xanımın yolunu davam eləyə, onların bu xeyirxah təşəbbüsünü, necə ki şəhid ailələrini, qaziləri diqqətdə saxlayırlar, onları unutmurlar, onlara daim qayğı göstərirlər. Biz o təşəbbüsə qoşulaq, biz gənclər də, hər kəs əl-ələ verək, şəhid ailələrinə dəstək olaq, qazilərimizə dəstək olaq ki, onların əziyyəti yerdə qalmasın, onlar da rahat olsunlar ki, bizi unutmurlar. Bəli, biz bir təbliğatçıyıq. Bəli. Siz də xoş gəlmişsiniz, Allah sizləri var eləsin, Allah sizin kimi insanların sayını həqiqətən çox eləsin ki, bugünkü günü unudulmuş, qapısı açılmayan şəhid ailələrinin qapısını açırsınız, ziyarət edirsiniz. Bunun özü bir şəhid ailəsi kimi bir psixoloji, bir müalicədir deyər. Ona görə ki, şəhid ailəsi heç kimlə, şəhid atası, anası heç kimlə heç nə olmur. Sadəcə olaraq insanların onların qapısında bir stəkan çaylarını içməkləri kifayət edər ki, onlara milyonları bəxş edilmiş sayılar hər bir insan. Allah sizləri var eləsin. Nə yaxşı ki varsınız, nə yaxşı ki sizin kimi insanlar var, şəhid ailələrinə diqqət göstərdikləri diqqətlə onların ürəyini açınlar, onların yəni şəhidlərin unutulmadığını, onlar sayıldığını, seçildiyini sizin kimi insanlar, Allah sizləri var eləsin. Allah razı olsun ki, bugünkü gün gəlmişsiniz. Yaşlı şəhid atasını, xəstə şəhid atasını ziyarət edirsiniz. Təşəkkür edirəm.